farklar varsa sizde, o farklarla bağlı siz sual verin. Yoksa medyada her gün bir şey yazdılar, olan hamısını şerh etmeye benim ne fikrim ne isteğim yoktur. Oğlum. ...2021 yıl yanvarın 11'inde Milan Məhkəməsi Avropa Şurası Parlament Asambleyasının İtalyadan keçmiş üzvü Luca Valentini korrupsiyada təqsirli bilərək 4 il həbs cəzasına məhkum edib. Bu haqda İtalyanın La Repubblica qəzeti məlumat yayıb. Məhkəmə onu 2 azərbaycanlı siyasətçidən yarım milyon avro rüşvət almaqda təqsirli bilib. Əvəzində keçmiş deputatın 2013 ildə Aşban'ın Azərbaycanda siyasi məhbuslar üzrə məruzəçisi Kristofor Ştasler'in hesabatının qəbulunu əngəllədiyi bildirilir. Azərbaycan hökuməti hesabatın qəbul olunmaması üçün Aşbaya deputatları ələ almaqla, rüşvət və hədiyələr verməklə təzyiq göstərməyə çalışırdı. Və bununla bağlı açılan məhkəmə artıq ki, Valentinin yarım milyon avro rüşvət aldığını sübuta yetirib. İtalyanın La Stampa qəzeti Luca Valentiyə rüşvət verməkdə ittiham edilən Azərbaycanlı eks-deputatlar İlxan Süleymanov və Müslüm Məmmədov haqqında da məhkəmənin analoji qərar çıxartdığını bildirib. Sabiq səfir Arif Məmmədov bununla bağlı qanun açıqlama verib. O bildirib ki, Luca Valentiyədən başqa Aşbanın bir neçə deputatı da korrupsiya əməlində iştirak edib. Burada Avropa Şurasının ən azı 20 dənə deputatlardan söhbət gedir. Onların arasında Belçika deputatı Alan de Stek, Steve Goris, Britaniya deputatı Hancock, Agramon və digərləri. Yəni burada çox ölkələrin adları səsləndirilir. İndi bütün deputatları belə yada salmaq bəlkə də biraz çətin olardı. Amma bilirəm ki, həm İspaniyadan var, həm Fransadan, həm İtaliyadan, həm Belçikadan, deməli, Almanya deputatları. Yəni, bu siyahı kifayət qədər genişdir. Amma Luca Valentinin məsələsi digər cinayət işlərinə yol açan bir məhkəmə idi. Ona görə əsas, yəni birbaşa pulların köçürülmə nəticəsində edilən şəxs hələlik Luca Valente onun adı keçir. Bəs Luca Valentiyə və digərlərinə rüşvət verən, yaxud ən azı rüşvət təklif etmiş Azərbaycanlı deputatlar kimdir? Biz bunu ifşa etmədik. Elxan Süleymanov. 81 yaşlı Elxan Süleymanov Azərbaycan Respublikası Milli Məclisinin 4-cü və 5-ci çağırış deputatı olub. O, həm də Azərbaycan Avropa Şurası Parlament Asambleyasından nümayəndə heyətinin üzvü vəzifəsini icra edib. Qocaman sabiq deputat Milli Məclisdə Şamaxı rayonunu təmsil edib. Şamaxıdan İlxan Süleymanovu necə tanıyırlar desək, iki cavab almaq mümkündür. Ya heç tanımırlar, ya da məlum korrupsiya hadisəsi ilə yaddaşlarda qalıb. İlxan Süleymanov medianın gündəmində ara sıra qəribə çıxışları ilə də yer alıb. Məsələn, 2019-cu ildə Sosial Tədqiqatlar Mərkəzi tərəfindən yeni imtihan modeli, islahatlar, nəticələr və gözləntilər mövzusunda keçirilən konfransda iPhone əxlaqı pozur cümləsi ilə hər kəsi güldürməyi və ölkə gündəmində müzakirəyə səbəb olmağı da bacarmışdı. Elxan Süleymanovun adı təkcə beynəlxalq korrupsiya əməllərində hallanmır. O, həm də Azərbaycanda öz korrupsiya əməllərini həyata keçirib. Araşdırmaçı jurnalist Cavanşir Həsənli fotolar və faktlar yayaraq Süleymanovun 80 yaşında şirkət açmaq arzusundan da yazıb. Cavanşir Həsənli araşdırmasında qeyd edir ki, keçən ilin aprel ayının 28-də, yəni ciddi karantin rejiminin hökum sürdüyü günlərdə Elxan Süleymanov özünün növbəti şirkətini Göyçay Agro Məhdud Məsuliyyətli Cəmiyyətini qeydiyyatdan keçirib. Keçmiş deputatın oğlu Vurğun Süleymanov isə bu il yanvarın 28-də hüquqi qeydiyyatı Ağsu rayonunun Kəndoba kəndində olan Sümbül İstehsalat Kooperativini təsis edib. Vurğun Süleymanov həm də keçmiş gömrük generaldır. Bundan əvvəl Süleymanovların daha 4 şirkəti fəaliyyət göstərib. Belə ki, Azbol, Azərbaycan-Bolqariya birgə müəssisəsi 1996-cı ildə, Agroinkişaf Məhdud Məsuliyyətli Cəmiyyəti 2004-cü ildə,
Xəzər 21-ci əsr məhdud məhsuliyyətli cəmiyyəti 2003-cü ildə Elxan Süleymanovun AzNM LTD məhdud məhsuliyyətli cəmiyyəti isə 2004-cü ildə Vurğun Süleymanovun təsisçiliyi ilə qeydiyyatdan keçib. Xəzər 21-ci əsr MMC-nin isə ötən il ləğv edildiyi elan olunub. Elxan Süleymanov eyni zamanda 2005-ci ildə Vətəndaş Cəmiyyətinin İnkişafına Yardım Assosiasiyasını da təsis edib. Qanunçı mövzu ilə əlaqədar açıqlama verən siyasi şərhçi Azər Qasımlı bildirib ki, çox böyük ehtimal ki, adı korrupsiyada hallanan bu deputatların Avropadakı bütün bank hesabatları dondurulacaq və onların Avropaya girişi yasaqlanacaq. Yəni, Azərbaycan vətəndaşı olan şəxslərlə bağlı məhkəmədə çıxarılan qərar, yəni bu satın alma faktı ilə bağlı, rüşvət vermə faktı ilə bağlı çıxarılan məhkəmə qərarı, mən hesab edirəm ki, bu yəni bunun nəticəsi o olacaq ki, həmin şəxslər Avropa ərazisində, Avropa Birliyinə daxil olan ölkələrin ərazisində persona non grata hesab ediləcəklər. Bundan sonra onların həmin ölkələrə girişləri yasaqlanacaq. Onların hər hansı bir mülkü varsa, hər hansı bir hesabları varsa Avropa banklarında bunlar hamısı dondurulacaq və onlara əl qoyulacaq. Amma nə ki qaldı ondan həbs olunması, mən bunu təbii ki gözləmirəm, çünki onlar Azərbaycan Respublikasının vətəndaşlarıdırlar. Qeyd edək ki, Azərbaycanın Avropa Şurası Parlament Assambleyasında nümayəndə heyətinin keçmiş üzvü Elxan Süleymanov yerli mətbuata açıqlama verərək, ona və həmkarına qarşı korrupsiya ittihamlarının arxasında ermənilər, ermənilərə xidmət edən daxili və xarici ermənipərəst anti-Azərbaycan qüvvələrin dayandığını deyib. Millət vəkili adlarını çəkmədən fəal erməni lobbiçiləri kimi tanınmış bir neçə qərb deputatını Aşbanın qış sessiyasında ona qarşı mənfur hücumlarda ittiham edib. Elxan Süleymanovun macərası sadalananlarla tamamlanmır. Yerli mətbuatda onun Göyçay rayonunda tikdirdiyi qanunsuz villadan da bəhs edilib. Deməli, Elxan Süleymanov Göyçay çayının düz ortasında 6 möhtəşəm villa inşa etdirib. Hətta həmin villaları ilə inşa etdirib ki, Göyçay çayı həyat yanı sahəyə düşüb. Beykdən çəkilən bu görüntülərdə də hər şey açıq-aşkar görünür. Keçək digər qəhrəmanımız, korrupsiya qalmaqalında adı hallanan digər ex-deputatımız Müslüm Məmmədova. Sizə sual verək, zəhmət olmasa. Sizin adınız korrupsiyayla bağlı qalmaqalda adınız keçirir. Qaçmaq da qoçaqlıqdır bu dövranda deyirlər. Sən qaç nə qədər ki özü fürsət hələ qaçmır. Qaç, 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 qaç. Ya damba durum tappa tap, ya başqa yox əlac. Ya dibinə kimi gedməlisən söhbət sonuna. Ya da adın adı güzəranın olur qaç, qaç. İnternet məlumatlarına görə Müslüm Məmmədov hazırda Belçika vətəndaşıdır və Belçikada yaşayır. O, ikili vətəndaşlıq olaraq Milli Məclisdə təmsil olunan yeganə deputat olub. Bir neçə il öncə xarici mətbuat Müslüm Məmmədovla Lukovalenta arasında olan gizli yazışmalarından bəhs edən yazılar dərc etmişdi. O zaman da bildirilirdi ki, Müslüm Məmmədov Lukovalentaya müxtəlif hədiyələr və bəxşişlər verir. Hətta Volenti 2012-ci ildə Müslüm Məmmədova planlaşdırılan hesabatla bağlı öz dostlarını lazım olan vəzifələrə necə yerləşdirmək barəsində məsləhət də verib. Valenti Azərbaycan hökumətindən Aşbadakı deputat Elxan Süleymanovun göstərişlərinə əsasən Britaniyada offshore şirkətləri vasitəsilə ödənişlər edilməsini etiraf edib. O, 2013-2014-cü illərdə Azərbaycan hökumətindən 2 milyon avrodan çox 18 ödəniş alıb. Bunlar korrupsiya faktıdır və Aşbanın davranış kodunun kobud şəkildə pozulmasıdır. Kanal 10-ça danışan Azərbaycanın Avropa Şurasındakı keçmiş səfiri Arif Məmmədov bildirib ki, hələ o dövrdə o istintaqa izahat verib ki, Elxan Süleymanov və Müslüm Məmmədov Aşbada digər korrupsiya əməllərində iştirak ediblər. Bir çox Aşba üzvləri Elxan Süleymanovun Azərbaycan hökumətinin maraqlarını təbliğ etdiyinə şahidlik ediblər. İtaliya İstintaq qrupu hələm 2018-ci ildə öz suallarını mənə vermək üçün Brüssel şəhərinə gəlmişdi və şahid qismində məni dindirilmişdi. Ondan sonra mən 2019-cu il iyunun 3-də
birbaşa məhkəmədə yenə də şahid qismində ifadələr vermək üçün Milan məhkəməsinə dəvət edilmişdim və xüsusi belə qorunan şahid qismində orada məhkəmədə iştirak etmişdim və öz ifadələrimi bildirmişdim. Luca Valentini çox sayılı vəkillər müdafiə edildi və İtaliyanın hüquq mühafizə orqanlarına mənə verdiyi məlumata görə bu vəkillər Azərbaycan tərəfindən tutulmuşdu və Azərbaycan tərəfi bu vəkilləri maliyyələşdirdi. Amma bilirəm ki, Luca Valentin'in işi bütün digər deputatlarla bağlı məhkəmə işlərinin başlanmasına çox geniş bir yol açır. Hesab edirdim ki, Azərbaycan hakimiyyəti İtaliya məhkəməsinə əməkdaşlıq etməlidir. Ona görə ki, belə olmayan halda İtaliya ilə Azərbaycan arasında ciddi problemlər ola bilər diplomatik səviyyəsində və digər məsələlərdə. Ona görə ki, İtaliya Azərbaycanın əsas iqtisadi deməli tərəfdarı, iqtisadi partnyorları olan bir ölkələrdən biridir. Belçika Krallığında yaşayan Azərbaycanlı Müslüm Məmmədov 57 saylı Kürdəmir seçki dairəsindən Milli Məclisə deputat seçilib. MSK-nın məlumatlarında bildirilir ki, Brüsseldə yaşayan Müslüm Məmmədov 14.387 səs toplayaraq qalib gəlib. O, özünün anket məlumatlarında Belçika Krallığının Brüssel şəhərində yaşadığını da göstərib. Bir tərəf olan Müslüm Məmmədov Brüsseldə Azərbaycan Kommunikasiya Ofisinin rəhbəridir. 2009-cu ildə fəaliyyətə başlamış bu ofis Belçikada lobby xidmətinin təşkili ilə məşğuldur. Təşkilatın əsas məqsədi Azərbaycanın siyasi, iqtisadi, mədəni xəbərlərini, eləcə də tarixi, qədim adət-ənənələrini, musiqisini Avropada, xüsusən də Brüsseldə yerləşən Avropa cəmiyyətlərində yaymaqdır. Ofis Brüsseldə Lausi küçəsi 1050 ünvanında yerləşir. Bir zamanlar mətbuatda DTX-nın rüşvətə görə həbs etdiyi Kürdəmirin o vaxtki icra başçısı Ceyhun Cəfərovla Müslüm Məmmədovun arasında əlbəyaxa davanlı olması haqqında da məlumatlar yer almışdı. Bütün bunlarla bağlı Müslüm Məmmədovdan açıqlama almaq üçün etdiyimiz cəhdlər boşa çıxdı. Özünü Müslüm Məmmədovun köməkçisi kimi təqdim edən şəxs bizə bildirdi ki, Müslüm müəllim Azərbaycanda deyil və müsahibə verə bilməz. Nə lazım idi qardaş? Kanal 13-dən narahat edirdi, müsahibə alacaqdı. Müslüm müəllim nömrəsi deyil bu, Müslüm müəllim köməkçisinin nömrəsidir, amma bu əvvəl olub, yəni Müslüm müəllim indi deputat deyil. Onunla mən, Müslüm müəllimdən hazırda mənə əlaqəm yoxdur, amma özünə mən bir şəkildə çatdırarım. Bəs İtaliyalı deputata rüşvət verən sabiq deputatlar Elxan Süleymanov və Müslüm Məmmədovun aqibəti necə olacaq? Onların həbs edilməsi haqqında İtaliya məhkəməsi qərar çıxarıb. Bu qərarın icra edilməsi üçün hüquqi prosedurlar nədir? Bu haqda olan suallarımızı vəkil Aqil Layiq cavablandırdı. Yəni, bu tip məsələlərdə beynəlxalq prinsipləri var. Ya mühakimə, ya bir prinsipi. O qüvvəyət minməlidir. Azərbaycan Respublikasının vətəndaşı tam ki, xaricdə hər hansı bir cinayət törədirsə, ya Azərbaycan Respublikası öz cəzalandırmalıdır, hökm icrası üçün verməli İtaliya. Ya da ki, özü burada cəzalandırmalıdır, onu mühakimə etməlidir. Əks oldu, dediğim kimi də, dövlətlərin birbirine qarşı olan özəlliklərinin zamanı beynəlxalq hüququn prinsipləri pozulmuş olacaqdır.